Akrabalar, qohumlar xüsusi günlərdə bir süfrə ətrafında cəmləşir ya da doğum günlərində. İbrahimovlar ailəsinin qonağıyıq. Ailənin 3 övladından ilki, böyük övladının doğum gününə toplaşıb qohum əqrəba. Şəhid polkovnik leytenant Xeyrullah İbrahimovun 51 yaşı tamam olacaqdı bugün. Yaşasaydı. Yaşayır da. Axı, şəhidlər ölməz deyirik. O ölümdən qorxmurdu. Qorxsaydı getməzdi ki, vətəni qorumağa gedibdi bunu ürəklə ailəvi. Könlümüz olmasaydı qoymazdı onu sərbiçli. Hələ 92-də müharibədə yaralanıbdı, qəlpələr var idi onda. Müharibə ki başladı, bunun da oğlu getməzdi Türkiyə oxumağa. Dedim, ay bala, oğlu yer və yer elə yola sağa sonra get. Dedi, atasız buradasız, sizə arxayla qala bilmərəm. Şəhid olmağına baxmayaraq, ancaq fərəhlənirəm torpaq bizimdir. İki evladı var həyat yoldaşı. Xərçən xəstəliyinlə dünyasını dəyişdi. Yoldaşından 4 ay sonra şəhid oldu. Gedəndə gəldi bizimlə görüşməyə. Dedim, mən artıq dedim, o yükü çəkə bilmərəm sənin balaların. O yük çox ağır yükdür. Siz bayaq biz söhbət eləyəndə dediniz ki, yaxşı ki böyükdülər. Amma mən deyirəm ki, kaş ki kiçik olardılar. Onları mən heç cür, necə sizə deyim, əl ala bilmirəm. Bax, indiki vəziyyətimdə oğlum da var, qızım da var, nəvələrim də var. Amma mənim dünyalarım onun iki balasıdır. Atası da, anası da, qardaşı, bacısı da, övladları da, onu tanıyanların hamısı Xeyrulladan danışanda ilk sözləri ailə canlı, qayğı keş, vətənpərvər olur. Həm birinci, həm də ikinci Qarabağ müharibəsi iştirakçısı olan Xeyrullah İbrahimov Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil alıb. Hərbi təhsilini Ukraynanın Xmelnitski Ali Artilleriya Komandanlıq Məktəbində artilleriya ixtisası üzrə davam etdirib. Sonra vətənə dönüb və elə gənc yaşlarından hərbi divizyon və hərbi hissə rəhbəri olub. Mənim üçün bir qohum olaraq, bir Xeyrullahın əsgəri olaraq həm böyük fəxirdir, həm bir kədərlənirəm ona görə ki, elə bir insanı itirdik. Əsgərləri arasında fərq qoymurdu, qohumdu, dostu. Onun üçün bir amal var idi ki, vətən, ya əsgərliyə hərbi xidmətə gəlmişsənsə, hamı eyni xidmətini çəkməli idi. Mən bacımla danışanda elə fikrini yayındırmaq istəyirəm, başa düşürəm ki, darıxmaq nə olan şeydir. Amma ağır da olsa, fəxirlidir, şərəflidir. Birinci Qarabağ müharibəsindən sonra Ulu Öndər tərəfindən hərbi xidmətlərə görə medalı ilə təltif olunmuşdu. İkinci Qarabağ müharibəsində göstərdiyi şücaətə görə isə Ali Baş Komandan tərəfindən vətən uğrunda Xocavəndin, Füzulinin, Şuşanın azad olunmasına görə medalları ilə və Azərbaycan bayrağı ordeni ilə təltif edilib ölümündən sonra. Xeyrullah İbrahimov 2020-ci il oktyabrın 20-sində oğlunun doğum günündə Xocavənd uğrunda gedən döyüşlərdə şəhadətə yüksəlib. Çinarə Vaqif, Fəzail Kəmalov, Teleseher.